Bugün Azərbaycanda yeni yoluxanların sayı 547 olmuşdur və sağalan vətəndaşlarımızın və xüsusi müalicə mərkəzlərindən evə yola salınan vətəndaşlarımızın sayı 291 olmuşdur. Təəssüf ki, bugün yenə də vəfat edən vətəndaşlarımız, soydaşlarımız var. 6 nəfər bugün koronavirus diaqnozu ilə vəfat etmişdir. Beləliklə, vəfat edənlərin sayı 180-ə çatmışdır. Bugünkü gün aparılan testlərin sayı 7274 olmuşdur.